Alo. Yok kardeş, 14'üne salan, 13'ü an etti. 13'ü mümkündür. Yaxşı, yaxşı, yaxşı. Atam, salam. Aleyküm salam. Narahat eləmirəm, şarmacım. Buyur. Belə açığı mən hər adama atam demirəm. Yəni bilirsən də atam müqəddəs sözdür. Düşdüm, hər adama demək olmaz. Düzdür, birinci anadır, sonra ata gəlir. Onu qoydum qırağa. Sözünün canındır. Mən xəstəxanadan indi çıxmışam, balnitsadan. Görürsən də vidimdən, fasomdan. Mən 20-30 manat varsa verginə. Sonra sən xəstəxanaya düşərsən, çıxanda mənə zəng edib, mən gətirib qaytararam. Lazım da 20 manat, 30 manat pul lazımdır mənə. İndi işə düşmüşəm. Oturmuşam burada. Ata belə getdi, bala belə getdi. Bir anda soqqabını tutmuşsun əlində. 20 manat ver, 30 manat ver. Soqqabı? Alam. Alana soqqabı, alana qan deyə bu. Yoxdur, ala pul. İki kişi sana, sən iki kişi sən, sənə cibində pul yoxdur. 20 manatın yoxdur. Yox, bu kişilikdən sənə səndə niyə yoxdur? Əlində də ayağındır. Başım yoxdur da, hə? Yoxdur. Yaxşı. Var vermirəm. Var vermirsən, hə? Mən sənə şəkil çəkirəm. Sən düşdün mənim radarıma, MMK-ya. Mən sonra səni tapacağam, səninlə söhbət edəcəyəm. Hə, necə istəyirsən? Bir ala. Sən Rüfət deyirsən, nasosunu, meyxana deyən. Eşik kişi sana bütün günü toylarda sana, orada, burada kazanırsan, sənin 20 manatın yoxdur. Sağdır, nədir? Ama mənim adım Şirin. Şirinsən, gəl otur bir 5 dəqiqə şirinliyə elə. Hədi ne 20 manat ver, verim de ala. Yoxsa 20 manat. Hesabı kapıyı ver ala mənə, sum qayta gələm, yox pulum yoxdur. Ala gəl nasosunu düşürdürəm sana, gəl yolda düşürdürəm sana. Düşürdürəm, gelmirəm. Gəl, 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 özür. Bana gəl. Bu adam var ha. Kıngılır. Bəli. Yaxınlaşırsan, bax oradaki svetofora. Qırmızı işıq yanan kimi cumursan maşınların üstünə. Yaxşı? Cumdun üstünə o su fışqırdan içində şampun doldurmuşsan da, cumdun üstünə bütün partpresi başlayırsan şampunlamağa. Sənə siqnal versələr də, maşını sənin üstünə sürsələr də, söyüş söysələr də sən heç bir şeyə fikir vermirsən, yapışırsan zəli kimi başlayırsan partpresinə. Yaxşı? Yaxşı. Aşəmi müəllim, siz bilirsiniz ki, mən qarışqa kimi bir insanam. Özümdən 25 qat ağır yük götürürəm, amma söyüş götürmərəm. Ay Dıngılış, sən dilənçilik eləyirsən, sən belə şeylərə öyrəşməlisən, başa düşürsən. Başa düşürsən. Söyüşdür, möyüşdür, onlar hamısı boş-boş şeylərdir. Bax, elementar bir misal gətirim sana. Futbol oyununda 80 min, 90 min adam eyni vaxtda hakimi söyür, düzdür? O nə eləyir? Heç nə vecinə almır, oyunu davam eləyir. Özdə, gör nə deyirəm. Maşınları seçəndə çalış təmiz parkresli maşınlar olsun, yaxşı? Çünki sürücü görəcək ki, sən onun təmiz parkresini silmək istəyəcəksən, sırazı çıxardı, sənə pulunu verəcək, yaxşı? Yaxşı, Şəhəm əlim, baş üstə. Sizin mənə göstəririniz bu iltifatdan məmnunluq hissi duyuram, çox razıyam. Yaxşı, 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 qısaylaq, davam, iş başla. Tez, iş başla. Davay, götür geyimlərinizi adını, şampunuzu adını, götür, davay. Kardeş aşağı sal, qaz idarəsi soruşacağım da, nə olur? Bağışla kardeş, elə bildim dilənçisən, ona görə açmadım şüşəni. Buyur kardeş, bağışla. Qaz idarəsi burada ha tərəfdədir kardeş. Kardeş, buradan sağa dönürsən, kimdən soruşsan deyəcəklər qaz idarəsi. Qabaqdan sağa. Hə, buradan qabaqdan sağa dön, kimdən soruşsan deyəcəklər. Sağ ol kardeş, Allah sağ sənin ol. Canını sağ eləsin. Sağ ol kardeş, səni kimi insanlar dünyada tək-təkdir kardeş. Sağ ol kardeş. Buyur. Xəstəyəm, vəziyyətim pisdir, dərman almağa pulum yoxdur. Nədən bazarırsan, biraz qardaşıma kömək elə. İstəyirsən, spis oku verim, ged özüm al, gəl qardaş. Qardaş, sən motor sırtıq adamsan. Qaz idarəsi adınla şüşəni saldırırsan, sonra deyirsən ki, xəstəyəm, dərman almağa pulum yoxdur. Sən kimlər deyirsən, nə qədər YouTube-da dolu deyə, yalanla ayaqlarını qatlayıb, hansısa bir yerinə soxurlar, camatdan pul istəyirlər, dilənçilik adınla. Can, səni başa düşürəm, qardaş. Mən o dilənçilərdən döyəm, üzüm qara olsun. Onların üzbatından bizim də üzümüz qaradır. Bax, qardaş, buraya ayağımı itirmişəm. Qardaş, şalvarını aç baxım. Aç baxım görüm, ayağın yoxsa sənə 100 manat pul verəcəm. Aç baxım şalvarını. Ayıb olar, ay qardaş. 100 manata görə mən boyda kişi durum, burada şalvarımı açma kişi. Aç baxım inanım, aç baxım şalvarını. Görüm, ayağın yoxsa verim. Sür, get, et, pulum da lazım deyil. İki kişi sənə, şalvarını aç, orasını aç, burasını aç. Bıqlı saqqallı kişinin qabağında durub baldırım açacağım, utanmır. Ay yalqızam, kömək eləyin, kimsəsizəm. Sağ ol ay qardaş, yolun açıq olsun. Görüm bu əvəzini sən görəsən. Qalam, qaram, soram, peyni saxaram. Yaxşı, indi yox, be, indi yox. İndi yox, bəlakət, gör nə deyirəm. Bax, bunu asırsan boynundan. Asmışam da. Astın. Axşam saat 11-ə, 12-yə sən evə 3000 manatla gəlməsən, mənə nə deyirsən? Mən sənə bunu uzaq görən bir
dilenci prodüser kimi deyirəm. Narahat olma. Şəmi deyəlan deyə sən bu işin professionalsan ha dilənciliyin. Sizdə irsi gəlməkdə ona görə nəsildə var deyə bilirsən. İrsi deyəndə ki qardaş sənə mən ziyalı ailədə dünyaya göz açmışam. Mənim babam o vaxtı Sovetin vaxtında başçoban olub. Allah can sağlığı. Bəli, bəli. Sadəcə olaraq indi məcburiyyətdən bu işə əl atmışam. Özə gör nə deyirəm. Profkanın vaxtı girirsən maşınların arasında. Bax dünənləri günorta saat 3-də gedib 6-7 dənə taksidən pul dilənmişsən 30-40 qəpiyinə qayıdıb gəlibsən. 6-7 axşam vaxtı girirsən maşınların profkanın gür olan vaxtı qəşəng pul yığıb çıxırsan. Yaxşı. Narahat olma, şəmi deyalan deyən. Qaqam bu işi gör nə tərə həll eləyəcək. Əsas odur lalam, kəram, çoram, beynim xarabdır. Onu gəz orada. Danışmırsan, danışmırsan. Davay başladın. Davay, davay. Lalam, kəram, çoram. Beynimdə xarabdır. Yalvaram, yalvaram, yalvaram. Yalvaram, yalvaram, yalvaram. Yalvaram, ey! Yalvaram. 50 manata yaxın burada varımdı. 400 manatı cibimdə. Bir 300-400 də mədiyaz dilənsəm, gedirəm Targoviya. Özüm üçün bir də cavanlıq eləyərəm. Targoviya o başa bu başa, o başa bu başa. Mahnı var, deyir. Görüşdük biz bir gündə, sevişdik biz bir gündə, ayrıldıq biz bir gündə. Neynim? Gülüm neynim, yarım neynim, pay at ondan sen. Yani bu dəqiqə görüşdük bir gündə, ayrıldıq bir gündə, sevişdik bir gündə. Elə hamısı bir günə qalmışdı. Onda bu oğlan fikri ciddi olmuyor. Nə bilim valla. Belə çıxır da. Yalvaram, yalvaram, yalvaram. Yalvaram, yalvaram, yalvaram. Buyur. Sağla, sağla, sağla onu. Buyur, bir dəqiqə deyəm. Bəli, salam eləkim, ne olur, ne lazımdır? Bir dəqiqə deyəm. Bir dəqiqə arayas, nətər də arayas. Aşkiyyətinat Rəfiyyə, bəli bu salaş abi. Zəlil adamam, nə istəyirsiniz mənlər? Nə zəlil abi, ayaqdan uzanmışsan yerə, məni yönən kimi iki ayağın üstündə deyəmmirsən. Ayrıya, sən şad xəbər olsam, söyündüyümdən ayaqlarım açıl, deyəm mən? Hala mənim ağzımı açma. Ağzıma nə olur? Ağzıma etsin onu, bir ağzımı açma. Bəli, mən xaric... Hala bu nədir ki? Gedək bölməyə, mən sənə şad xəbər verəcəm. Yes, qurban olaram, zəlil adamam. Özün bilirsən? Yalvaram. Özün bilirsən? Özün bilməm də, kim bilmədim? Yalvaram, yalvaram.